Salam dəyərli izləyicilər, hər vaxtımız xeyir olsun. Demək, xatırlayırsınızsə bir neçə ay bundan öncə professor Saday Nəzərov, hansı ki Surət Hüseynov baş nazir işlədiyi dövrdə onun baş müşaviri olmuşdu. Onunla bir neçə hissədən ibarət bizim müsahibəmiz olmuşdu. Və bu günlərdə bir neçə gün bundan öncə Saday müəllim mənə müraciət elədi ki, nəsə danışmaq istəyir, deyiləsi sözü var, onunla bəzi məsələləri müzakirə elədi və qərara gəldi ki, yeni bir müsahib eləyək və qeyd eləmək istəyirəm ki, Saday müəllim hal-hazırda Praqada, Çexiyanın paytaxtı Praqa şəhərində siyasi mühazir həyatı yaşayır. Hə, Saday müəllim, demək, siz ictimaiyyətə veriləcək mesajınız var idi və mənə müraciət elədiniz ki, sizə tribuna yəni təqdim edeyim, danışasınız. Nəyə görə məhz mənə müraciət elədiniz və hansı mesajınız var? Gəlin, bundan başlayaq. Laçın müəllim, əvvəla həm vətənlərimizi salamlayıram. Kimlər baxacaq hamısının? İnşallah mühacirətdə olanlar, vətənimizdə olanlara böyük qələbə, Qarabağımıza qayıtmağı İnşallah. Bayram eləməyi arzulayıram. Bu arzularla başlayaq söhbətimizə. Mən sizi narahat eləmək istəməzdim. Sizin çox ciddi bilirəm, başa düşürəm, qəbul edirəm. Xoşdur, buyurun. İşləriniz var, böyük layihələriniz var. Bu yaxın tariximiz, bu baş verənlər, keçmişimiz barədə, yəni bizdən çox da uzaqlaşmayan bu illər barədə, başımıza gələn fəlakətlərin əsli, həqiqətləri barədə filmlər üzərində işləyirsiniz. Bir dəfə də sizlə keçən səhv eləmirəcə söhbətimiz olub. Mən bir neçə media qurumu kimi özünü təqdim edənlərə, biz xalqın tribunasıyıq deyənlərə, tərəfsizlik deyənlərə müraciət elədim. Çünki ehtiyac duydum. Bu yaxınlarda Surət Hüseynovun bir səs yazısı yayılmışdı. Səs yazısı böyük belə ajiyataj oyatmışdı. Bəli, mən də paylaşmışdım onu öz YouTube kanalında. Hə, kimlərdir, bu odumu, o deyil, yox bu o deyil, başqasıdır danışan. Bəziləri dedi ki, niyə danışır? Yəni, indiyənə kimi deyirdilər, niyə susur, indi niyə danışır? Bir qrupda elə bil ki, demək istəyir ki, danışma. Sən Allah Surət Hüseynov, bir təhər bu 26 il ərzində sağdan, soldan, kimin nə günahı varsa bu Qarabağ məsələsində, bu səni günahkar bilmişik, sən susmusan deyə mərd adamsan, mərd insansan, xalqın qəhrəman oğlusan, milli qəhrəmansan, sən xalq qəhrəmanısan, böyük sərkərdəsən, ona görə sən bizə bənd olma, biz cinayətlərimizi yumaq üçün, xəyanətlərimizin üstünə bir pərdə çəkmək üçün səni susmağından istifadə elədik, hamımız hər tərəfdən təbliğatı apardıq, bir nəsə bir alatuman bir obraz yaratmışıq, danışıq bu obrazı pozmaq, xahiş edirik, yalvarırıq və yaxud xop gəlmək. Saday müəllim, hansı media qurumlarına müraciət eləmişdiniz? Hörmətli Azərbaycan saatı Qənimət Zahid və yaxud söz arası Qənimət Zahid. Mən bir jurnalist kimi indi mövqələrdən asılı olmayaraq, keçmişimizdən asılı olmayaraq, Azərbaycanda 3-5 jurnalistdən biri sayıram, ona böyük hörmətim vardı. Bir növ müraciət elədim, istərdim orada danışım, amma həm də mənim üçün bir az səmimiyyət testi elədim. Cavablar necə oldu sizə? Nə oldu? Qənimət bəyin çox qəribə bir cavabı oldu. Yoxu bir başa demədi. Başqa? Sonra reaksiya tipi, doğrusu o zaurun özünü aparmağından, mədəni, səviyyəli jurnalist görkəmi verməyindən, həm söhbətləri ilə belə obyektiv danışığından xoşum gəlmişdi. Ona da müraciət oldu. Hələli texnik imkanlarımız buna yol vermir. Nə bilim, notbookumuz xarabdır, onu düzəldəcəyik, neyəcəyik gözləyim. Bir 10-12 gün keçdi. Yəni, başa düşdüm ki, bu da istəmir. Onunla paralel olaraq Əvəz Zeynallı, Qaynar Qazan ya siyasət meydanı belə. Axırı ki, deyir, o qonağa get deməzlər, nə bilim, süpürgəni alırlar ki, süpürəcəm ya palaz ayağının altdan çəkərlər, belə bir hadisələr oldu yəni. Ona görə də məcbur oldum sizə müraciət elədim, bəri başdan əgər həqiqət axtaran kimlərsə qaldısa, yəqin ki, qalıb.
O tamaşaçılar adından da, öz adımdan da, Surət Hüseynov tərəfdarları adından da sizə bəri başdan öz minnətdarlığımı bildirirəm bu şəraiti yaratdığınıza görə. Çox sağ olun. İndi keçək əsas məsələyə, Sadai müəllim. Demək, Surət Hüseynovun səs yazısı yayılıb bu yaxınlarda. Demək, iki dəfə səs yazısı yayılıb. Biri də dünən yayılıb, səhv eləmirəmsə. Dünən yoxsa, dünən yayılıb bir səs yazısı da. Bu hələ dünən kimi qoy qalsın bir kənarda. Yəni, bir neçə həftə bundan öncə bir səs yazısı yayıldı, bir xanım jurnalist yaymışdı. Mən də həmin onun videosunu götürdüm onun kanalından, öz YouTube kanalımda yayımladım. Və bu, böyük söz-söhbətə səbəb oldu və keçmiş, yəni iqtidar olan, indiki bu klassik müxalifət deyirlər. Bu müxalifətin bir çox yəni simaları da bu məsələ ilə bağlı, yəni sərt formada, bəzilərdə qeyri-etik formada öz fikirlərini ifadə elədilər. Yəni, bu nə baş verdi ki, birdən-birə bunların hamısı belə reaksiya, elə bil ki, bir vəlvələ düşdü bunların, İsrafilin sürdüdüyü çalındı elə bil. Bunun səbəbi nədir? Laçın bəy, əslində Surət Hüseynov susmuyub, hələ həbsdə olarkən MTN-dən də, cəza çəkmə müəssisəsindən də geniş müsahibələr verib. Məhkəmə prosesi uzun zaman gedib, açıq olub, bütün o ittiham maddələri üzrə az qala stenoqrammasını bir və bir deyilənləri, sualı da, cavabı da Respublika mətbuatı, qəzetlər, o cümlədən əks düşərgə müxalifət qəzeti bu işdə maraqlı olan tərəf də verib. Günahlandırıldığı şey 94 oktyabr olsa da 93-cü il Gəncə hadisələrinə nə məsələ araşdırılıb. Bütün bunlara buradan da cavab verib, mediyada gedib. Həbsdən çıxan kimi intervi də verib, sonra da Xural qəzetində çox geniş hissə-hissə verilən müsahibəsi olub. Əvəz Zeynalı. Bu suallara aydınlıq gətirib, bəli, Əvəz Zeynalı. Amma bir məsələ var. Surət Hüseynovun bu yaxınlarda dediyiniz o axırıncı o jurnalistlərə ki, mənim istəmədim uşaq. O Surət Hüseynovun susmağının bəzi məqamları açmamağının əsas səbəbi deyil. Mən deyim sizə. Əsas səbəb odur ki, Surət Hüseynovun bildiyi, dediyi, sübut eləyə biləcəyi və faktlara söykənən həqiqət ondan ibarətdir ki, təsəvvür eləyin ki, biz deyirik ki, Qarabağı itirmişik. Əslində, Qarabağ yerindədir, biz oradan gəlmişik, işğal altındadır Qarabağ. Təhvil vermişik. Təsəvvür eləyin, bu nəticədir. Bu nəticənin günahlarını faizlərə bölsək, mən bir araşdırmaçı, texniki sahə üzrə elm adamıyam, həmişə bu faizlərlə, qrafiklərlə müqayisəni daha yaxşı çatdıra bilirəm əks tərəfə. Mən tam məsuliyyət hissi ilə deyərəm ki, 70 faizi bizimkilərin dırnaq arası xəyanətinin məhsuludur, 30 faizi işğalçı tərəfindir. Bəli. Bax, Surət Hüseynovu susmağa məcbur eləyən, ki, bu adam danışsa hər şey danışmalıdır, bu məqamdır. Ha, indi mən bir şey deyim, Sadai müəllim, Surət Hüseynovun danışması ilə bağlı. Demək, biz çox danışmışıq bu barədə Surət Hüseynovla. Demək, onun mənə müsahibə demişdi ki, müsahibə verəndə söz verirəm ki, birinci sənə müsahibə verəcəm. Amma bəzi suallarım olub ki, mən o sualları onu ünvanlamışam. Bir çox məqamlar var ki, mənə açıqlayıb danışıb o məqamlar haqqında. İndi hal-hazırda mən o haqqda danışmaq istəmirəm, çünki istəyirəm ki, özü danışsın o haqqlar haqqında. Doğrudan da onun bildiyi çox, yəni, ictimaiyyəti şoka sala biləcək bir çox məsələlər var ki, onlar haqqında danışmır. Yəni, bir növ, bilirsiniz necə, sensasiya yaradacaq bir məlumatlardır bunlar hamısı. Və həmin o məlumatları mən indi öz sahəmdə, məsələn, bir nəfər mənə bir hadisə haqqında, bir epizod haqqında danışırsa, mən o epizodu müxtəlif mənbələrdən araşdırıb, üzləşdirirəm ki, yəni əsl həqiqətlərə çatmaq üçün. Yəni, baxıb görürəm ki, bəli, bunlar olub. Bunlar olub və olduqca böyüyüb, nə bilmək, yəni onları heç cür mən sözlə çatdıra biləcəyim bir şeylər deyil. Bunun üçün ayrıca geniş proqram eləmək lazımdır. Mən sizə bir şey deyim. Surət Hüseynovun belə bir həmişə bir həyat leitmotivi var. Bizim ermənilərlə söhbətimiz qutarmayıb, bu Gəncədə söhbət. Yəni bu haqqı savımız hələ yekunlaşmayıb, yəni biz hələ uduzmamışıq, müharibə də bitməyib. Qarabağ məsələsi qutarmayıb. Sonra həmişə Qarabağa status məsələsində Surət Hüseynov laf əvvəldən axıra kimi bu gün də sabah da onu deyəcək.
Ermeniler bizim o yarım milyon ki Azerbaycanlıları dede baba minillikler boyu ki Ermenistan indi İravan Xanlığı ərazisindədir, bizim Evet. torpaqlardadır, falandır, falandır, falandır. Onlara nə status verəcəklərsə ora geri qayıtmağını təmin edəndən sonra. Biz de burada Qarabağ eyni Ermənilərə, statusu verir. Dağlıq Qarabağa ve Ermənilərə həmin statusu verəcəyik. Bu Sürət Hüseynovun bir mənalı tezisidir, şüarıdır, doktrinasıdır bu sahə üzrə. Əsil, elə mən çox belə təəssüf hissiyle qeyd edirəm ki, bizim rəsmi qurumlar niyə bunu belə təqdim eləmirlər? Veya da eləyirlərsə, niyə xalqa bunu Yani aslında bu barədə açıqlamırlar? heç yerde yazılmayıb. Yani Sürət Hüseynov Qarabağ məsələsində bir mənalıdır və inamını da yitirmir, deyir, hökmən biz Qarabağa qayıdacağıq, bu xalqın əlindən Qarabağı almağa heç kimin gücü çatmaz. Bu Sürət Hüseynovun və bu kontekstdən baxaraq Sürət Hüseynov o xəyanətlərin açılma vaxtı indi deyil, deyir. Qarabağı qutaraq, Qarabağı qutaran gücləri əlimizin içində, ovcumuzun içində, başımızın üstündə, gözümüzün üstündə saxlayaq, bəsləyək. Yəni bu adamda paxıllıq da yoxdur ki, mən qutarım, sən qutarasan. İndiki müxalifət deyir ki, biz uçuretdə durmuşuq, elə bil ki, nə bilim, o bir deficit mal çörəyi uçuretidir. Uçuretimizi heç kimə verməliyik, kim gəlir gəlsin bizim bayrağın altında olsun. Və yaxud da ki, çəkinin iqtidar nə vaxt gedəcəksə, onda bizik. Yəni belə bir mənzərə var. Bu monopoliya da oradan gəlir, bu sualı da qoyaq qırağa. Bu iktidarın da ümumiyyətlə getmək fikri yoxdur. Yəni Yox, onların da yox, hakim bak, belə edəcəyi olsa fikri iqtidar dəlidir geçsin. Niyə geçsin ki? Qabağında kim var yoxdur. ki geçsin? Bəli. İndi keçək əsas məsələyə. Hansı mesajları ictimaiyyətə çatdırmaq istəyirdiniz? Sürət Hüseynovun səsi çıxandan sonra mən çox təəccüb elədim. Görün bunu kim deyir. Rəhim Qaziyev deyir ki, güc strukturları ondaydı, torpaq alanıydı, alaydı Sürət Hüseynov. Bu Rəhim Qaziyev özünü ya ağıllı sayır, ya qocalıb baş gedib, başın çıxmır, bu nədir? Rəhim Qaziyev o proses ola bilərdi. Bəlkə də səlahiyyət məsələsi olacaqdı, bəlkə də Sürət Hüseynov və Rəhim Qaziyev də daxil. Bu Qarabağın müharibəsini tamamlama işi, bu məsələ bəlkə də Səlahiyyət Nazirlər Kabinetində olacaqdı. Onu pozan adam Rəhim Qaziyevdir. Necə oldu ki, pozdu? Milli Məclisdə o iclas dəfələrlə canlı yayımlanıb, YouTube-da var, hər kəsdə var. Rəhim Qaziyevə prezident təqdim eləyir. Hələ prezident səlahiyyətlərini icra edən Milli Məclis sədri Heydər Əliyev. rəhmətli Heydər Əliyev təqdim eləyir Rəhim Qaziyevi baş nazirin hərbi sənaye kompleksi üzrə muavini vəzifəsinə. Rəhim də orada çıxıb, mən Nazirlər Kabinetinin bu səlahiyyətləri çərçivəsindəki ona səlahiyyətlər verilmir, özü deyir bu sözü. Mən bu vəzifədən imtina eləyirəm, deyir. Yəni Gözlənilmiş. hansı səlahiyyətləri istəyirdi və ona Mən hansı onu səlahiyyətlər deyəcəm. Bir dəqiqə verilmişdi? üzr istəyirəm. Hə, səbirli olaq. Deməli, nədən gedir söhbət? Səlahiyyət məsələsi ki, ümumiyyətcə güc strukturları, silahlı qüvvələr, Nazirlər Kabineti strukturuna daxil edilsin və baş nazirin təqdimatı ilə ora rəhbərlər təyin olunsun məsələsini işləyən adam, işin içində olan adam mənəm, rəhmətlik Aypara Əliyevdir, o qətlə yetirilən günahsız, Bəli. o gözəl ziyalımız. Allah rəhmət eləsin. Bir insan kimi Allah qəni rəhmət eləsin. Yəni böyük günahıdır onu o şəkilə salmaq, istintaq apara-apara. Allah onu da o günə salanların bəlasını versin. Yəqin ki, vaxt gələr cəzalarını alar Allah. Bəli. Hə, o mən, bu biri tərəfdən də deyək ki, Heydər Əliyevin də nümayəndələri kimi, onda hələ Milli Məclisdə filan da deyildi. Rəhmətli Murtuz Ələsgərov və yanında bir müəllim həmin kafedradan, rəhbəri olduğu Bakı Dövlət Universitetinin, səhv eləmirəmsə adı kafedranın, Konstitusiya Hüququ kafedrasıydı. Hələ. Biz bu səlahiyyətləri işləyirdik, bunun təfsilatlarına girməyək. Bu arada Rəhim Qaziyev gəldi, yəni biz görüşürük mütəmadi olaraq Aypara Əliyev, mən, o tərəfdən də Murtuz Ələsgərov, deyəsən yanındakı bilmirəm, indi bu Ziyafət Əsgərovudur, yoxsa başqa bir müəllimidir. Orası qeydlərim yanımda deyil, Eybi bilmirəm, yoxdur. yanımda Çox deyil. detallara varmayaq əsas. Bəli.
Deməli, Rəhim Qazıyev gəldi səlahiyyətlərlə. Səlahiyyətdə Rəhim Qazıyevə aid idi. Deməli, buna nəzərdə tutulub, özü də Rəhim Qazıyevin baş nazirin müavini olmasını istəyən adam Heydər Əliyev olub. Heydər Əliyev Surət Hüseynovdan xahiş eləyir ki, və bu söhbət bizim yanımızda Gəncədə də olmuşdu. Sonradan biz bir neçə gün sonra Gəncə məsələsindəki Gəncədə olanda Surət Hüseynov məsləhət elədi ki, bəs belə-belə Heydər Əliyev iş deyir ki, mən söz vermişəm Rəhim Qazıyev də sənin müavinlərindən biri olsun. Hərbi sənaye kompleksini ona tapşıraq, əl-ələ verin. Bu vaxta kimi nələr olub, nə olub? O bundan sonra o səhvləri eləməyəcək, mənə söz verib falan beşməkan. Sözün düzü, Surət Hüseynova deyirlər ki, Heydər Əliyevi sən gətirmisən hakimiyyətə. Surət Hüseynovun Heydər Əliyevlə çox sərt telefon danışığının şahidiyəm mən. Heydər Əliyev Bakıya gəlmişdi ayın 9-unda. Ayın 12-sində Surət Hüseynov əsəbləşdi, baxdı ora ki, dedi, nə deyir, bunlar nə bölgüsüdür? Hansı ovu bölürlər, hansı ehsanı bölürlər bunlar? Nə bölgüsüdür bu? Hansı ayını öldürüb dərisini paylaşırlar? Mən bilmirəm. Bu nə vəzifə bölgüsüdür? Hə, çox sərt şəkildə dedi ki, ya qayıt çıx get Naxçıvana telefonla, ya da gəl bura. Telefonu calayan bu tərəfdən onun köməkçisi olan Rafail Əlləri deyir, bu tərəfdən mən. Bunların danışığını. Yəni, yanımda olan söhbətdir. Ondan sonra o da, yox, mən gəlmişəm, məni bura Müfəz Əliyev çağırıb, Pənah Hüseynov çağırıb, nə bilim, o çağırıb, gəlmişəm. Hə, əvvəl telefonda dedi, gəlmişəm, kömək eləyəm, məsələləri araşdıram. Bu da dedi, hə, gəlmişsiniz, onda hadisə burada olub. Gəlin bura, özü də axsaqqaldır, prezidentdir, Müfəz Elçi bəylə gəlin bura. Əbülfəz Elçibəyin... Demək, Surət Hüseynov təklif elək ki, Əbülfəz Elçibəylə gəlsin. Niyə Əbülfəz Elçibəy? Ondan qabaq bir neçə dəfə Tofiq Qasımov Gəncəyə gəldi. Bəli. Gəldi yanımıza ki, bəs vəziyyəti şey eləyəndə, Surət müəllim dedi ki, bəs gəlsin axsaqqaldır, Gəncədə hər gün mitingdir. Xalq deyir ki, bu hadisə necə oldu? Gəlsin ikicə kəlmə desin. Desin ki, bu... Hadisəni törədənlər, bunu eləyənlər, bu qanunsuz hərəkətləri eləyənləri cəzalandıracaq. Cəzalanacaqlar, narahat olmayın, ölənlərə Allah rəhmət eləsin, bu bir səhv idi. Desin, qutarsın məsələ. Bizim ümumiyyətcə tərəflərimizdə prezidentin istifası məsələsi olmuyor. Bunu demiş. Demək, Saday müəllim. Heydər Əliyev də telefonda onu dedi ki, gəlin, Əbülfəz Əliyev də gəlsin. Burada nə var ki, biz Gəncədə ümumiyyətcə tarix boyu çağırdığımız qonağa Artıq hərəkət olmur, heç bir şeydə olası deyil. Tofiq Qasımov məsələsindəyim. Tofiq Qasımov bir-iki dəfə getdi, gəldi Dalbada. Sonra üzr istəyirəm, bir dəqiqə üzr istəyirəm. Tofiq Qasımova da bu təklif olunmuşdu, yəni ki, Əbülfəz Əliyev gəlsin Gəncəyə. Bu təklif Tofiq Qasımovdan gəlmişdi. Aha. Biz də dedik, sonra Tofiq Qasımov qəribə bir söz dedi. Əypara Əliyevin çıxışında da var o, 16 iyul 93 şeydə, Milli Məclisdə. Bəli. Dedi ki, Prezident garantiya istəyir ki, onun təhlükəsizliyi tam təmin olacaq. Tez Aypara dedi ki, Aypara Əliyev, dedi ki, ay Topik müəllim, Konstitusiya and içəndə maddə var, Prezident xalqın garantidir. Əlbəttə, heç də dolası deyil ona. Gəlsin görək, bu qanı niyə tökdülər axı, bu nə deməkdir, bu qarqış qırğını nəyə xidmət eləyirdi, nədir məsələ? Surət Hüseynov məsələsi idisə, bunun toxunulmazlığı var, məhkəmə var, istintaq var, falan var. O da qayıtdı, getdi, sonra gələndə, üçüncü dəfə gələndə bir qəribə təriflə gəldi ki, Əbülfəz Əliyev deyir ki, Fərəc Quliyev getsin ora, ona təminat versinlər. Surət Hüseynov da dedi ki, Fərəc Quliyevi Gəncə cəmaatı qoymaz heç, bəlkə yolları keçib gələ bilməz o. Ya, təyyarə ilə gəlsə də mənim yanıma gəlməyə onu qoymazlar, mən ona qarantiyə nə cür verim? Axı Fərəc Quliyev kim idi ki, ora gələ? Fərəc Quliyev bu qazanı qaynadan, bu xaşlı çalan. Bilirəm, yəni AXC İcraiyyə Komitəsinin sədri, 8 fevral 1990-da. Tofiq Qasımov ölməyib, eləmi? Burada İsveçrədə yaşayır elə. Ondan soruşun da, sualı mən ona ünvanlayıram, deyib deməyib, deməyəcək ki, yalan. Təəssüflər olsun ki, Tofiq Qasımov qəti şəkildə heç kimlə, yəni jurnalistlərə görüşə, müsahibə verir. Yazıq nə desin? Dilini açsın, xəyanətlərdən danışsın. Yəqin ona görə danışmır. Böyük ehtimal ki, elədir. Çünki onların içində baxırdın, indi öz aramızdır da. Bir-ikisi belə
mentiklə düşünə bilən adamlar var idi. O yazıqlar da onların içində elə. Bəli. Yani demək, sonradan demək, ölkə prezidentinə təklif olundu ki, Surət Hüseynov tərəfindən gəlsin Gəncəyə mitinqdəki insanlara. Təkid olundu neçə dəfə ki, gəl, axsaqqalsan, gəl bura, Gəncədə hər gün saat 5-dən başlayırdı miting meydanda. İkicə kəlmə deyir orada cəmaata ki, bunu düz elədiniz, səhv elədiniz və günahkarlar cəzalandıracaqlar, mən qarışıq, mənəm isə günahkar. Denən kim olur olsun, günahkarlar öz cəzasına çatacaqlar. Bəli. Bircə tələb buydu Əbülfəz Əliyevdən. Yaxşı, bəs sonradan 12 iyunda Heydər Əliyevlə telefon danışıqları zamanı eyni təklif Heydər Əliyev olundu ki, bəs Əbülfəz Əliyev də gəlsin. Bəli, bəli. Özə qulaq asın. Əgər bu oyunu Heydər Əliyevlə Surət Hüseynov qurmuşdularsa, əgər Surət Hüseynov Heydər Əliyevin adamı idisə, Surət Hüseynov o sərtlikdə Heydər Əliyevlə telefonda nə cür gəlmisən otur təyyariyə qayıt Naxçıvana deyərdi. Məncə deməzdi. Yəni, ümumiyyətlə, Surət Hüseynovun Heydər Əliyevlə bir Heydər olması... Heydər Əliyevin adamı olan kimsənin cəsarəti çatardı. O Heydər Əliyevin adamı olubsa ona qarşı elə desin. Yox, o bir mənalı şəkildə bu müəyyən maraqlı qüvvələr tərəfindən yayılmış şayədir. Yəni, heç bir həqiqət əksilətdirmək. Axı, rəhmətli Heydər Əliyev də, Əbülfəz Əliyev də, o deyir, mən çağırdım, bu deyir, bunlar çağırdı. Bəli. İndi təzdən nəyə axtarırlar? Yəni, bunu Heydər Əliyevlə, Əbülfəz Əliyevdən yaxşı bilirlər bunlar, kimi kim çağırır. Xeyr. Yaxşı, orada deyəndə Pənah niyə dillənmirdi ki, mən çağırmamışam səni. Həmin zaldaydı da. Öldə Heydər Əliyev belə çox orada qəribə bir cümlə işlədir. Demir gəlmişəm kömək eləməyə. Məni çağırıblar ki, gəlin burada bir vəzifə tutun. Tutun, bəli. Yəni, özləri çağırıblar ki, sənə verib gedirik. İnanın, 18-də səhər informasiyanı Heydər Əliyevdən eşidəndə ki, naməlum istiqamətdə bir dəqiqə üzr istəyirəm, Saday müəllim, üzr istəyirəm. Biz şoka düşdük. Saday müəllim, üzr istəyirəm. Gəlin, xahiş edirəm, tarixləri dəqiq deyək ki, çox adam bilmir. Demək, 1993-cü ilin 17-sindən 18-sinə keçən gecə Əbülfəz Elçibəy, Əbülfəz Əliyev Kələkiyə qaçdı getdi. 18-ci günü ilk dəfə, mən o günü çox gözəl xatırlayıram, təxminən saat 10-11 radələrində Heydər Əliyev müsahibə verdi ki, Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəy naməlum istiqamətə getmişdir. Yəni, beləncəsində... Onda biz şoka düşdük. Bütün ölkə şoka düşmüşdü, təbii ki. Yəni, biz deyil, biz... Hətta belə vurğulayırdılar ki, hara getdiyi məlum deyil, naməlum istiqamətə, Bakını tərk edib, naməlum istiqamətə. Laçın bəy, söhbətimiz biraz yana getdi. Mən o səlahiyyət məsələsini, siz məni, fikrimi çatdı sizə, amma bu dinləyicilərimizin çoxuna axı çatmadı. Bəli, onu... Mən elə hiss edirəm. Hə, bəli, doğrudur, davam edək onu. Yəni, bu adamın bir qrupu var. Deyəsən, mən özünün rəhtarından görə bilirəm onu. Nəsib adında bir şəxsdir. Sizin də hal-hazırda Rəhim Qaziyevdən danışırsınız. Rəhim Qaziyevin o vaxt. Deməli, bunun o qrupu gəlmişdi, səlahiyyəti onlar hazırlamışdı. 2-3 gün bir yerdə, Bakıda qaldığımız yerdə, Gəncəyə də gətirmişdi onları. Onlarla Aypara Əliyev, mən və o üçü, Rəhimin qrupu ilə bu məsələlərə baxdıq. Onlar xüsusi bir səlahiyyət hazırlamışdılar. Səlahiyyət eybəcər idi. Açıq-aşkar görükürdü ki, Baş nazir bu və ya digər səbəblərdən 60 ya 90 gün vəzifələrini birbaşa icra edə bilmədikdə bu əvəz eləyir və həmin müddət başa çatanda da təqdim olunmadan, seçki keçirilmədən şeydə, Milli Məclisdə səs vermə olmadan baş nazir olur. Yəni, baş nazirin birinci müavini üçün... Müavinin səlahiyyəti baş nazirdən yüksək idi və güc strukturları birbaşa Rəhim Qaziyevə tabə etdirilir. Rəhim Qaziyevin təqdimatı ilə təyin olunur. Baş nazirin yox. Biz ona etiraz elədik öz aramızda. Amma Rəhim Qaziyevin təyinatında o pərəmpozanlığı, o cığallığı, o şüvəni, nə şüvənini saldı. Ad elə çıxdı ki, Rəhim Qaziyev baş nazirə, Surət Hüseynova veriləcək səlahiyyətlər üzərində dav edir. Fikrimi çatdıra bilirəm. Başa düşürəm sizi. İndi davam eləyək. Sonra bu nəyini... Eləcə də Rəhim Qaziyev harada nə yazırsa, bəli. Bu adam birbaşa yalanı danışmır, amma nə forma seçib? Bunun taktikası nədir? O da nəsibin ağlıdır, ha? Özündə yoxdur.
Nesib'in hemen o arkeolog Nesib, bunun o ağıl hocası Türkler demiş, Anadolu Türkleri demiş. Onun mesleğiyle bu adam polemikalara gelir. Nesib'in sözleri kurtaranda, plan kurtaranda tez təhkirə keçir qəflətən. Söyüş təhkirə keçir, şüven eləyir, aləmi qatır, qarışdırır, deyirsən kişi yaqın əsəbləşdi də. Yəni, səlahiyyət məsələsi Sürət Hüseynova verilmədi. Güc strukturları Ali Başkomandan kimi qaldı Heydər Əliyevin üstündə. Eləcə də Ağdamın 3 kəndi getmişdi. Təzəcə baş nazir təyinatından sonra Sürət Hüseynov qayıtdı. 709, bu nömrələr əvvəl 123 olub. Sürət Hüseynov yaradıb əvvəlini. Sonra 709 Kəlbəcərə o kömək məqsədi ilə pənah gəlib Dadaş Rzayev ilə yalvaranda Gəncədə, Hacikətdə ki qayıt Ömər Dağını qaytarıb alanda, erməniləri geri 30 duranda, oradan Gülüstana qədər 70 kilometrlik dağ, o silsilə keçilməz dağlarda postlar qurub erməninin qabağını saxlayan da 709 idi. Sonradan da eləmişlər onu Beyləqanla Ağcabədini qoruyan da 181. Eləcə nömrələr dəyişmişdi də. Yəni ləğv elədilər, nömrə keçmişdi ayrıca. Aydındır. Elə bir maşın sahibin dəyişir, nə bilim onun dəyişir elə. Aydındır. Ağdamın 3 kəndi haqqında danışırdınız. Hə, 3 kənd getmişdi. Həmin o Sürət Hüseynov 709 baş nazir olandan dərhal sonra 8 kəndi, özü də yüksəkli kəndlərdir, dağ kəndləri. Azad eləmişdi, qalmışdı. O arada 8 kəndi azad eləmişdi. Yox, cəmisi 14 kənd getmişdi. 8-i azad olunmuşdu. O axırıncı günlər 3-ü getmişdi də, yəni ondan əvvəl də gedənlər var idi. Bu barədə hərbiçilər Sürət Hüseynovun hərbi işlərlə məşğul olanları ətraflı danışar. Mən bu hərbi məsələlərlə görmədiyim, iştirak eləmədiyim şeylər haqqında danışmaq mənə düşməz. Mən sadəcə o hissəni deyirəm ki, yanında olan məsələ o idi ki, Sürət Hüseynovla Heydər Əliyev çox sərt danışdı. Onda biz Gəncədə idik. Sürət Hüseynov bu hücumları təşkil edirdi. Cəmaat da deyirdi, belə bir fikirdə də vardı. Müdafiə Nazirliyini köçürmək istəyirdi. Elə bilirdi səlahiyyətlər ona veriləcək Gəncəyə. Bu hələ iyulun əvvəllərindən danışıram. Ağdamzad getməmişdi onda. Prezident səlahiyyətlərini icra eləyən rəhmətli Heydər Əliyev ayağını dirədi, səsini də qaldırdı telefondakı. Mən Ali Başkomandan kimi əmr eləyirəm, sənə deyirəm, gəl, hücumları dayandır, gəl Bakıya, Rafaello gəlir, mən siyasi yolla bu məsələnin nöqtəsini qoyacam, həll eləyəcəm. Danışmışam, pozma işi. Gələndən də sonra Sürət Hüseynova deyilmişdi ki, bəs belə-belə. Amma bütün buna baxmayaraq, Müdafiə Şurası iclaslarında, məsləhətləşmələrdə həmişə Sürət Hüseynov qışda dağlara hücum eləmək olmaz, hücumu belə təşkil eləmək olmaz, öz fikirlərini demişdi. O dövrdə biz onun Respublika qəzetində o stenogramalar çap olurdu. Sonradan Arif Rəhimzadə ona görə deyir ki, Respublika qəzeti bir müxalifət qəzeti olmuşdu. Nazirlər kabinetinin yəni şeyi. Görürdük ki, bu məsələlər yıxılır, məğlubiyyətlər Sürət Hüseynovun üstünə. Hələ əldə eləyə bilmədikləri uğurları da öz adlarına yazırlar. Yəni Rəhim Qaziyevin taktikası elə az qala o tərəflərdə başqaları da bundan istifadə edildi. Rəhim Qaziyev, ümumiyyətcə qısa olaraq bunu deyirəm. Rəhim Qaziyev, bütün Sürət Hüseynov da daxil olmaqla həqiqətləri bilənlər, gör nə günə düşmüşük ki, sənə dua eləyirik ki, Allah səni hələ öldürməsin. Ürəkdən deyirəm. Çünki sonra deyərlər öləni dalınca danışdınız, niyə bunun sifətinə deyirdi? Qətiyyən xəyanət eləyib, bu günlərdə özümü öldürməyəsən. Əvvəlcə Sürət Hüseynovun şinelini çıxart, sən onun şinelini mənimsəmirsən. Onu çıxart ver özünə, o şinel sənə bir neçə çox belə ölçü böyükdür. Onun bütün hünərlərini öz adına deyirsən. Nə cür deyirsən? Filan tarixdən filan tarixə kimi uğurlu Ağdara əməliyyat oldu, Şamiyan əməliyyat oldu, mən rəhbər idim, mən onda nazir idim. Elə çıxır ki, sən Sürət Hüseynov haqqında sual verəndə deyirsən, bəli, Sürət Hüseynovun da orduya müəyyən dərəcədə köməyi olub. Biraz pul köməyi olub.
Vicdandan danışırsan, əxlaqdan danışırsan, sənə necə deyim ki, əxlaqın vicdanın olsun? Səndə onlar yoxdur. Səni yaxşı tanıyanlar bunu bilirlər. Zəhmət olmasa, zəhmət olmasa yox, heç canın çıxsın, Surət Hüseynovun şinelini çıxart, qaytar, ver özünə. O sənin əyninə çox böyükdür. O bax, mən Qabil Məmmədova 5-də ya 4-ü axşam Gəncədə dedim. Əynində bir patpalkovnik pencəyi vardı. Həqiqətən pencək böyükdür. Dedim, bu Eldar Həsənovun pencəyini sənə geyindiriblər. Əyninə çox böyükdür. Həsaday müəllim, biraz böyükdür əynimə. Fikir verməmişəm, sonra düzəldərəm. Sən də o kişinin şinelini çıxart, ver özünə. İndi davam eləyək əsas bu məsələni. Yəni, demək, Gəncədəki o iyun qiyamı, o trajikomediyasından sonra, demək, Heydər Əliyev bunlar Bakıya dəvət elədilər, Heydər Əliyev Bakıya gəldi, 12 iyun 1993-cü il tarixində, ondan daha doğrusu əvvəl Əbülfəz Elçibəyə təklif olundu ki, gəl Gəncədə mitingdə, xalqın qarşısında çıxış elə, yəni bu yatızdırılsın, bu gərginin yatızdırılsın, Əbülfəz Əliyev bundan imtina elədi, sonra təklif elədilər ki, Fərəz Quliyev gəlsin. Fərəz Quliyev təklifində qəbul olunmayandan sonra 12-si günü artıq Heydər Əliyev Bakıda olanda Heydər Əliyevə də yenə Surət Hüseynov tərəfindən təklif olunur ki, ölkə prezidenti Əbülfəz Əliyevlə birlikdə gəlin. Bəli. Amma hansısa bilinməyən səbəblərə görə Əbülfəz Əliyev Gəncəyə getməkdən belə çıxır ki, imtina eləyib və Tofiq Qasımov açıq dedi ki, Əbülfəz Əliyev gəlməyə qorxur, garantiya dedi ki, istəyir. Garantiya deyir, nəcür olar, veririk. Ayfər Əliyev dedi, o garant verməlidir. Surət Hüseynov dedi ki, ha kişi, Gəncədə biz qədimdən qonaqlarımıza xəsarət yetirməmişik. Bəli. Bizim prezidentlə işimiz yoxdur, bu ölkənin axsaqqalıdır, prezidentdir. Bəli. Gəlsin. Nətər yəni gəlməyəcək? Və, niyə dəvət gözləyir? Gəlsin. Və nəticədə elə oldu ki, Əbülfəz Əliyev Gəncəyə getməkdən imtina elədi. 13 iyun günü Heydər Əliyev, Rəhim Qaziyev, Tahir Əliyev, nə bilim, nümayəndələrlə birlikdə medianın müşayiəti ilə Gəncəyə yola düşdü. Yox, Rəhim Qaziyev, mən üzr istəyirəm. Rəhim Qaziyev o vaxt yollar bərbadıdır, indiki kimi deyil. O bir nəfər deyil, bərbad vəziyyətdə idi yollar. Mən məhətdə qalıram, bir belə təzə də döyüldü. O vaxt hələ Print Bankin zadın gəlirlərini üzə çıxartmamışdı o Moskvada qurduğu. Hə, o 24-lə o nə təhər gedirdi, səhər də yanımızdaydı, axşam da. Baxırdıq ki, Rəhim Milli Məclisdə canlı yayımdadır. Elə bir o canlı yayım qutaran kimi baxırdıq ki, yanımızdadır. Mən o vaxt zarafat eləyirdim ki, özünə də demişəm o vaxt. Deyirəm ki, bəs Rəhim müəllim, sənin dublin də var, dubliyorum. Deyir, yox, mən özüməm. Deyirəm, valla, düz deyirsən, bu papaq, onun bir yarım papağı olur axı həmişə, manız papağından. Deyirəm, valla, bu papağın bax bu işarəsi olmasa, çünki iki eyni papaq, onda çaşardım ki, sənin dublyorum da var. Bu adam həm orada, həm burada. Sonra yəni, mütəmmadə olaraq Gəncəyə gedib gəlirdi. Həmin Gəncəyə gəlirdi, özə nə deyirdi? Bu adam sırf Heydər Əliyev təbliğatı üçün gəlirdi. Özü də bunun son vaxt dediyi bir şey təsir edici oldu. Ki, burada ortada baxma, günah kimdə olubsa qan tökülüb, qardaş qanı tökülüb, bu axıcı müsavat hakimiyyəti ilə sənin aranda olub. Üçüncü bir tərəf buna qiymət verməlidir. Surət Hüseynovun da onsuz da prezident olmaq iddiası heç hava olmuyor. Siyasi hakimiyyətə gözü olmuyor. Bu adam başnazir mavini idi. Ondan sonra Qarabağ üzrə prezidentin səlahiyyət nümayəndəsi idi. Heç ehtiyac duymurdu. Onu da niyə vermişdilər Surət Hüseynova? Surət Hüseynov hələ bu hakimiyyət bunlar gəlməmiş. Yaqub Məmmədovun dövründə 5-i mayda bir-birinə sözü düz gəlməyən batalyonları, vuruşan cəngavər insanlarıdır, amma bir-biri qısqançlıqları vardı. Elə onun 5-6-sı Ağdamdaydı. Yaqub rəhmətliyin, Ala Yaqub deyilən Qatır Məmməd ləqəbli, Fred Asifin, ondan Allah sonra verdi. Allah verdi Bağırıb. Cillərim, qardaşlar. Heç birinin sözü bir-birə düz gəlmirdi. Bunlar yığılıblar Surət Hüseynov hamısına yardım elədiyi üçün, hamısının yanında xətri, hörməti olduğu üçün Surət Hüseynov bunları 5 mayda yığıb birinci hərbi birliyi yaratmışdı. Bəli. Əslində Müdafiə Nazirliyimiz ki, rəhim deyil, mənim stolum da yoxudur, pencəyimdən başqa işlət yoxudur, skratımızda bir dənə patron da yoxudur, filan beş məkan.
Elə Müdafiə Nazirliyinin yaranma tarixi o götürülməlidir. Və bunlar və bu birliklə Surət Hüseynov Şamiyankənd Ağdərə uğurlarını qazanandan sonra bunun bu uğurlarına, bu müvəffəqiyyətli hücumlarına şərik olmaq üçün şöhrətinə tez ona Pənah Hüseynovun təlifi ilə baş nazir mavini, yəni Pənahın rolu görürsün, prezidentin səlahiyyətli nümayəndəsi Əbülfəz Əliyevində payı görünsün. Səhərisi gündə bunlara da demədən tez Rəhim Qazıyev bıraxmazdı axı fürsəti. Baxdı ki, Müdafiə Nazirindən yüksək oldu Surət Hüseynovun vəzifəsi. Prezidentin səlahiyyətli nümayəndəsi və baş nazir mavini. Bəli. Amma bu qaldı Müdafiə Naziri və əlində də heç bir şey yoxdur. Tez bu da korpus rəhbəri, komandiri, korpus rəhbəri vəzifəsini verir. Nəyə görə? Müvəffəqiyyətlərindən pay almaq üçün. Halal xoşlar olsun, aldılar. Nəticədə də milli qəhrəman elan olundu. Yaxşı, sonra nə oldu ki, bunlar Surət Hüseynovu düşmən elan elədilər? Bax, orası maraqlıdır. Ha, və 4-ü iyun nəticə idi. Onun səbəbləri əvvələ gedir. Bəli. Mən hələ toxunmuram laf bünövrəsinə o zəmin deyirləri, fundamenti, vertolyot, sonra nə bilim arxasında Xocalı, bunları qoyaq bir tərəfə. Onlar böyük xəyanətlərdir, böyük məsələlərdir. Onları qoyaq bir tərəfə. Onlar məntiqlə araşdıranda, məntiqlə araşdıranda məntiqi olan kişilər ki, biri məsələn mən baxıram bu media dünyasından, Sərdar Əlibəylidir, onu da salamlayıram. Bu adam məntiqi sual qoyur həmişə, məntiq. Bəli. Məntiqlə araşdıranda baxırsan ki, məsələn, deyildiyi kimi döyür o hadisələr. Belə saxlayaq bunları, bunların da yəqin ki, zamanı var. Məsələ, bilirsənmi, doğrudan xəyanət məsələsidir. Özü də, rəhəm, bax, bir məsələyə toxunaq. Deyirlər ki, Surət Hüseynov Rusiyanın agentidir. Bu adam doğulub Gəncədə, yaşadıqları yer ailənin 60 kilometrlik məsafədir. Yevlağın Varvara kəndi və Gəncə. Atası rəhmətlik Davud əmi baytar həkimidir, özü də savadlı həkimidir, orada işləyirdi, burada işləyirdi. Elatın o Kəlbəcər dağlarındakı yaylaq dövrü baş neçə rayonun birləşmiş baytar həkimi olurdu filan. Ona görə ailə də burada olur. Bu adam müvəffəqiyyətinə görə, fərasətinə görə, yaxşı oxuduğuna görə, gözəl nitq qabiliyyəti olduğuna görə ki, Azərbaycanı nə cür izah edəcək, Arteka göndərilmiş uşaqdır. Hələ uşaq vaxtından. Sonra orta məktəbi qutardığı İl Azərbaycan Texnologiya İnstituna qəbul olur. O vaxt 77-ci ildə filialıdır. 81-də Texnologiya İnstitutu yaradıldı o filialın əsasında. 83-də qutarır. Ordu xidmətini də Rusiyaya getməyib. Gəncədə Kanditevski deyilən qənnadı fabrikinin arxasında bir PVO, hava hücumundan müdafiə orada hərbi hissəsi var. Hərbi qulluğunu da orada keçib. Təhsilini ala-ala qiyabi təhsilə alıb. Ala-ala Gəncə Xalça Mahud Skonu deyilən orada bu adam işləyib, usta köməkçisi olub. Fərasətinə görə adi fəhlə olmuyor. Təşkilatçı olub, bir 30-40 nəfərin böyüyü olub, istehsalat prosesini təşkil edən olub. Ondan sonra bu adam artıq mütəxəssis kimi Şəkidə çeşidləyici tədarük idarəsində vəzifəsinə qəbul olunub. Oradan Yevlax Yun zavoduna sex rəisi, ondan sonra bölmə rəisi və 89-cu ildə ilk demokratik seçkilər tətbiq olunanda kollektivin böyük səs çoxluğu ilə olubdur direktor, baş direktor. Neçə yaşında? 30 yaşında. Onda 1400 nəfərə yaxın işçisi olub kombinatı. Amma qısa müddətdə bir ilin içində əlavə 4500 iş yeri açıb. Necə? Bütün rayonlarda kombinatın şöbələrini təşkil edib. Hər rayonda nə qədər iş yeri açıb. Və bütün respublika üzrə elə bil ki, kombinat artıq yevlaq yox, respublikanın bir ümumi təşkilatına, müəssisəsinə çevrilib. Bəli. Hər rayonda nümayəndələri olub. 4500 iş yeri açıb bu adam və onların direktor olub. Pənah Hüseynov bir 5 nəfərin, 10 nəfərin, 45 nəfərin rəhbəri olmuşdu mu? Gəldi baş nazir oldu. Evet. Əbülfəz Əliyev olmuşdu mu? İsa Qəmbər olmuşdu mu?
Gubernator elan eləmişdi özünü. Bütün mayaların mərkəzində o xəyanətkar Arif Hacıyev var. Olmuşdu mu? Bunların heç biri olmamışdı. Heç birinin nə təsərrüfat qabiliyyəti var, nə düzənməlli təhsil uğuru var, nə belə başım çıxmır. Bunlar nəcil oldular, demokrat oldular. Demokratlıqlarını da gördük. Hardan milli oldular? Hansı təşkilatdan gəldilərsə, o təşkilatın əcdahı liderləri var idi. Necə oldular? İsa Qəmbərin əvəzinə hamı gözləyirdi ki, deyəsən ölüb Allah rəhmət eləsin, Nəcəf Nəcəfov olacaq parlament sədri. Olmadı ki. Hamının sinəsində Etibar Məmmədovun şəkli gəzirdi o vaxt. Lefortova. Etibar azadlıq. İndi öz aramızda da Etibarın reytingi harda bu bir məsələ hardadır. Sürət Hüseynov deyirlər Şerbak qaynatasıdır, ya adamıdır. Şerbakla Sürət Hüseynovu tanış eləyən adam Rəhəm Qazıyevdir. Bəli. İlk görüşlərində bu deyir ki, mənə filan şeylər, filan şeylər lazımdır, pulunu verəcəm, neyinəyəcəm. O vaxtda Rusiya diz çökmüşdü axı. Təkcə 1 milyon yarım Avropadan qayıdan qoşun. Sovet respublikalarından ki dağılmışdı varis kimi Rusiya, ora qayıdan qoşun. Özləri RSFSR-ə keçmişdilər, nə gündəydilər. Rusiya diz çökmüş vəziyyətdə idi. Hərbi qulluqçularını heç ofisirlərini yerləşdirə bilmirdi. Elə bir gücsüz vəziyyətdə idi. İndi durub Rusiyanın indiki gücü ilə, yox Rusiya qoymazdı Qarabağı alaq, yox Rusiya elədi, filan elədi. Bunlar hamısı absurd şeylərdir. Yaxşı, bu özü deyir, dillənəndə Qarbaçov, Qarbaçov, Qarbaçov. Baş nazirlikdən istefa verəndən də sonra Pənah çağırır, Rəhimlə bərabər Qarbaçovun minnətinə gedirlər. Qarbaçov da şərt qoyur, özləri deyir. Həmin o qurbanxanadan dedikləri şeydir, faklardır. Bir dəqiqə, bir dəqiqə. Qarbaçovun minnətinə bunlar 93-cü ildə necə gedə bilərdilər? Qarbaçovun yox, üzr istəyirəm, Qraçovun. Qraçovun. Qarbaçov dedimsə üzr istəyirəm. Hə, Qarbaçov. Qraçov deyir, orada bizə dedi ki, Rəhim özü deyir. Rəhimi başnazir, şey, müdafiə naziri bərpa eləyir. Onda mən sizə kömək eləyim. Yaxşı, bunlar nə cür milli demokratik hökumətdir ki, Rusiyaya gedir. Bu həm deyir Rusiyadır Qarabağ. Bu neçə yıl olub bu sizin dediyiniz bu görüş? 92 yoxsa 93-cü ildə? Bunlar 93-ün Rəhim Qazıyev 19-u, 20-si, 19-unda istifa edəsi verir. Hansı ayın 19-u? 20 fevralda onun əmri çıxıb, müdafiə naziri vəzifəsindən azad olub, Dadaş Rzayev təyin olunub. Bəli. Niyə çıxıb? Çünki 9-undakı bəyanat verdilər Sürət Hüseynova, güya xaindir. Yığışdırdılar bunu, mühasirə vəziyyətində saxladılar. Özləri hücumları davam elətdirdilər. Deyirdilər ki, Sürət Hüseynov 14 kilometrliyindədir zadın. Öz aralarında danışıblar. Stepana Kirtin. Bu adam Qarabağın nöqtəsin qoyha qoydadır. Onda 34 yaşı var. Cəmaat bunu ölənə kimi başının üstə prezident eləyəcək. Neyniyək? Bunu vurmaq lazımdır. Vurmaq üçün nədir? Deməli, burasını açmaq lazımdır. 4 İyuna gələn yolu. Bəli. Sürət Hüseynovu Şerbakla Gəncədə Rəhim Qazıyev tanış eləyir. Sürət Hüseynov da planlarını deyir. Ondan bir 30-40 mütəxəssis istəyir. Maaşım verəcəm, pulum verəcəm. Onlar Rus ordusu onlara maaş verə bilmirdi. Mən təlim keçirtirəcəm. Seyfəlidə poligonda, Ruslardan qalan poligon. Ondan sonra ora 10 min qoşun hazırlayacağım. Tez o deyir ki 10 min qoşun sahənə lazımdır. Rusiyanın üstə gedəsən. Bu da na 3 nöqtə Rusiya. Həmən Qarabağın üstə gedəcək. Orada olur söhbət. Həmin orada qayıdır ki Rəqim yaxşı oldu. Bu dostum birinci Şuşanı azad eləyər. Onda sənin prezidentliyə yolun açılar. Bəli. Bu söz olub Sürət Hüseynovun yanında. Sürət Hüseynov da deyib ki nə giş deyirsiniz, nə prezidentdir, nə zat, Rəhim, nə sayaqlayırsan, məni bu gişin yanına nəyə gətirmirsən, çıxır gedir. Amma sonra da gəlir, puluna minnət, bundan mütəxəssisləri alır. 4500 nəfərlik yüksək təlim. Sürət Hüseynov Şerbakdan mütəxəssisləri alır. Mütəxəssisləri, yəni alır ki, maaş verəcəm, pulunu verəcəm. Təlimi təşkil eləyir. Təlimi təşkil eləyir 3 ay ərzində. 4500 nəfəri nümunəvi elit. Şey hazırlayır, Sürət Hüseynovun adamlarının səhvi hardadır? Bu şeyləri lehdləşdirib özlərində saxlamırlar.
bu Bicbala Rəhim özü ilə gətirdiyi Şəmistan da orada olub. Şəmistan Əli Zamanlı nədir o? Bəli. O bizim o gözəl o vaxt o mahnılar durulub belə. Hərbi jurnalist idi, həm də o mahnı bəli, oxuyurdu. Kadrlardan da görüşür. Deməli, Rəhim deyir, mən hazırlamışam. Rəhim hazırlamışdısa, paradı Rəhim qəbul edərdi. Bayraqları Rəhim verərdi. Orada görükür, Surət Hüseynov ki, papaqda durub, Norka papaqda, qış çox sərt idi. Bəli. Dekabrın 21-də olub bu parad, səhv eləmirəmsə. Rəhim gəlir, Rəhimgil, yanında da mavini idi, Dada Şırzayev ilə, Surət Hüseynova salam verirlər. Yəni, bunları qonaq kimi qəbul edir, müşahidəçi kimi. Respublika rəhbərliyinə bax ki, nə prezident, nə başnazir, nə yüksək vəzifəli, heç kim gedib o parada baxmır. Halbuki əllərində olan döyüşəsi qüvvə olub, bu da hamıya açıq proqramını izah edir. Ki, birinci bunları hazırladım, sonraki 3 ayda da yenə bu qədər hazırlayacağım. 9-10 minlik ordu ilə aprel ayında, yer təpiyəndə, qar əriyəndə, dağlarda soyuqlar ki, gedəcək. Ağaçlar da kiçik, o dovşan qulağı deyirlər, yarpaqlayanda. Mən onda hücum eləyəcəm, bir dəfəlik Laçında sərhəddi qurub, bu vəzifədən də gedəcəm, siyasətdən də əl çəkəcəm, mənim işim var, gücüm var, o səs yazısında da onu deyil. Bəli. Bunlar nə edir? Rəhim kaseti aparır Bakıya. Surət Hüseynovun orada gözəl bir nitqi var, bütün planlarını deyir. O hissəni demontaj çıxardır. Surət Hüseynovun çıxışını vermir, qalanını yığışırlar prezidentin otağında bu kasetə prezident İsa Qəmbər, Arif və Nurəddin Sadıqov da olub o görüşü. Nurəddin Sadıqov da olub. Mərhum general. Orada nə olur ümumi rəy? Tez Rəhim bir atmaca atır, Pənah da onu, o aşığın balamancısı kimi tamamlayır, müşahiyyət edir ki, düz deyir, bax, samolyot bunda, vertolyot bunda, lotçiklər bunun, silah bunda, pul bunda, qoşun bunda. Bu qutardı Qarabağı erməniləri. Bu məlumdur. Sonra nə edəcək? Sonra biz bunun qabağında dura biləcəyik. O gələcək prezident olacaq. Onlar da deyir, hə, düz deyirsiniz. Hə, nə edək? Qış planı. Bunu nə edək? Qoşunun əlindən alaq. Necə alaq? Qoşununu verməz. Qoşun da sürətsiz, Surət Hüseynovsuz əl çəkməz ondan. Bəs nə edək? Bir qış hücumu hazırlayaq. 14-də Rəhim dirənir. Hansı ayın 14-ü? Xahiş edirəm tarixlərdə. Yanvarın. Yanvarın 14-ü, bəli. Deməli, 26-sında olur Təhlükəsizlik Şurası. Surət Hüseynovu dəvət eləmirlər. Dekabrın 26-sı. Dekabrın 26-sı. Qərarı alırlar ki, belə əsas rolu oynayır Arif Hacıyev, Pənah Hüseyin, İsa Qəmbər. Bayaqdan da canındadır Rəhim Qazıyev. Deməli, bu iki qüvvə, bu biri qrup, İsa Qəmbəri prezident eləmək istəyir. Həmişədən də o 14-ü may çevrilişindən də qabaq. Plan həmişə Rəhim Qazıyevin içində olur prezident olmaq üçün. Bütün fəlakətlər, satqınlıqlar oradan başlayır. Bunlar hər an agenti deyil, deyə bilmərəm. Bunların elə başı o saqqalı yıxaq problemidir. Amma Rəhim 100% Rusiyanın əli ilə hərəkət edir. Çünki Surət Hüseynov da deyir və onun yanındakı o əsas, o Kuliçavoy deyirlər də, əsas vəzifələrdə olan hərbiçilər də deyir ki, həmişə bizim əməliyyatlarımızı pozmağa çalışırdı yanımızda olanda Rəhim Qazıyev. Və hiss edirdik ki, məsələn biz bu kəndin üstünə geçsək, deyək ki, trombonu alacaq, Rəhim onu burcudurdu. Rəhim ağzımızı harasa döndərmək istəyirdi. Yox, oranı yox, belə eləyin, elə eləyin, filan eləyin. Və biz çox vaxt müvəffəqiyyət qazandığımız bütün əməliyyatları Rəhim Qazıyevsiz məsləhətləşdik. Onun yanında bir plan çizirdik, sonra başqa cür eləyirdik. Nəticədə göz qabağında 200 kənd, Qarabağın 52%-i. Rəhim Qazıyevin Wikipediyasına baxmışsınız, yeri gəlmişkən. Hə, baxmışam. Dünyada analoqu olmayan Tarix Nadir romanı var orada, kitabı. Hər şeyi öz adına yazır. Hər şeyi. O nə elədi, bu nə elədi, o iclas, bu iclas, orada kartof yedilər, burada nə bilim düyü dəmləməsi idi, belə boş-boş şeylər. Hər şeyi elə yığıb-yığışdırıb ki, mən yazıq cəmaatımızı, millətimizi, xüsusilə gəncləri qınamıram. Baxan, oxuyan deyir ki, yəqin Rəhim bu boyda şey var da,
xidməti var. Amma yenə deyirəm, bütün o xidmətlər, nə uğurlar varsa, Surət Hüseynovundur. Bir faktı deyim. Surət Hüseynovu 9 fevral bəyanatı ilə, o bəyanatı da çox vaxt fon yaratdılar ki, güya Naxçıvandan yazıb göndəriblər. Axırıncı debatlarında məlum oldu ki, bunun da müəllifi Pənah Hüseynovdur. Aydındır mı? Pənah Hüseynov çox bəlaların müəllifidir. Mən onun üçün deyirəm, Pənah Hüseynovla ki, Rəhim Qaziyev indi fəallaşıb, Allah bizi növbəti xətalardan saxlasın. Deyəsən, daha ağır bəla gəlir ki, bunlar ortadadır. Bunlar elə belə çıxmayıblar ortalığa. Bunlara stafqa eləyən, əgər iqtidar daxilində bəyən bir qol varsa, kənarda qüvvələr varsa, odla oynayırsınız. Əvvəla bu fərasətsizlər, eləyə bilməyəcəklər, Respublikanın mərd kişiləri, mərd oğlanları hələ ölməyiblər. Səslərini çıxarmadıqlarına baxma. Mən bir vaxt parlamentdə demişdim, Papaqaltdakı oğlanlar hələ çıxmayıb. Hələ xalqın sağlam qüvvələri, bu ölkənin sahibləri hələ baxırlar. Hələ abırlarına pükülüblər, amma bir bıçağın sümüyə dirənən məqamı var. Onu yaxınlaşdırırlar. Yenə deyirəm, Allah eləsin bunlar o əsəbi, o millətini, vətənini canından çox istəyən qeyrətli oğulların, kişilərin qabağına keçib xəsarət alıb ölməsinlər və özləri intihar eləməsi. Pənah Hüseynovla bu zat əsas da Rəhim Qaziyev, Allah Taala el eləsin, həl ölməsinlər. Çünki ölünün dalınca sonra mərd insanlar deyəcək, da nəyin danışaq? Saday müəllim, onların sübut olmalıdır, onların mühakiməsi olmalıdır. Saday müəllim, bir məsələ var burada. Demək, siz bayaq qış hücumu haqqında qeyd elədiniz. Qış hücumu hansısa olduqca uğursuz bir əməliyyat oldu. Və... Yox, onu uğursuz eləmək üçün Arif Hacıyev prezident aparatından, İsa Qəmbərin göstərişi ilə, özü bu tərəfdən də Pənah Hüseynov səlahiyyəti olmaya prezident əvəzindən elə bil Ali Baş Komandanlıq eləyə-eləyə, Rəhim Qaziyev də öz rolunu ruslarla cükküldəşə-cükküldəşə. Bunlar o əməliyyatı pozdular. Bir var əməliyyatı pozasan, məsələn, o 4500 qüvvə, bunu hərbiçilər deyirlər ki, canlı bir orqanizmdir, bir bədən kimidir. Bir qolu olmasa, bir ayağı olmasa o şikəstdir. Bəli. Onlar bir yerdə probivnoy bir qüvvə idilər, elə belə ki, vurub, yarıb keçən. Onu bölürlər. Bəli. Rəhimin təkidi ilə, Ali Baş Komandanın adından və onun əmirləri ilə. Aydındır mı neyin deyirlər? Bölünsə evlədirlər. İkinci də bölünmüş vəziyyətdə də Surət Hüseynov deyir, eyb yox, gedəcəyik. Amma neyin deyirlər? Sağdan deyək ki, tərtər bir qadası getməlidir. Məsələn, soldan deyək ki, nə bilim, filan bir qada getməlidir. Onları da qoymurlar. Və arxadan da başlayırlar bunları vurmağa. Bu faktdır. Surət Hüseynov ona görə susurdu. Bəli, orada böyük bir xəyanət var. Xəyanət, böyük başqa, xəyanət. Başqa bir şey demək istəyirəm. Demək, qış hücumu ideyası, yəni bu bir böyük bir müəmma idi. Da, bu kimin ideyasıdır, kimin ideyasıdır. Demək, Pənah Hüseyn hər dəfə biz o Qurban Məmmədovun efirində debatda olandan sonra bir saat, biz efir bitən kimi dərhal mənə zəng eləyirdi ki, güya mənlə bir profilaktik iş aparır, məni orada bir şey deyir. Yəni ki, mənə təsir eləyəcək, biraz belə də mən mövqeyimi dəyişməyə də nail olacaq, təsir göstərəcək. Həmin o söhbətlərin birində Pənah Hüseynindən soruşdum ki, Pənah Hüseyin, bəs xahiş eləyirəm də, tam vicdandan mənə düzünü deyin. Ümumiyyətlə, bu uğursuzluğa düçar olan, xeyli sayda itkilərlə nəticələnən qış hücumu ideyası kimin tərəfindən gəldi? Sizin tərəfdən, İsa Qəmbər tərəfdən, Arif Aziyev tərəfindən, yoxsa Prezident Elçibəy tərəfdən, kim tərəfindən? Onda deyək ki, həmin o ideya Müdafiə Nazirindən. Dedim, yox, Müdafiə Nazirliyində axı çox adam var, Dadaş Rzayev, Nəcməddin Sadıqov, Rəhim Qaziyev. Dedi ki, bəs bu Rəhim, birbaşa dedi, Rəhim Qaziyevin ideyası idi. Yəni, bunu Pənah Hüseyin mənə şəxsən özü deyib. Amma indi elə bilirsiniz onu efirdə boynunalar. İndi boynuna onu bıraxıram hər kəsin öz vicdanı. Çünki bu adam bax, Acanov məsələsi var. Bütün cəmiyyətin beynini xarab eləyib, dövlət strukturlarını xarab eləyib ki, Acanov bizə Surət Hüseynovun papkasını verdi. Güya Surət Hüseynov onların agentiymiş. İnsanlar belə başsındırdılar. Necə yəni, öz agentlərini sənə niyə açırdı? Bu deyil pul müqabilində, çoxlu pul verdik onlara. Qurban Məmmədov da deyir ki, həmin pulu bank vermirmiş, çağırıb o pionerlər evinin yanında keçmiş sökülən prezident aparatının alt tərəfindəki var idi. Göz xəstəxanası ilə üzbəyüz
bir prezident ikamətgahı var idi. Bəli. Orada güya Əbülfəz Elçi bəy Qurban Məmmədova deyir ki, pulu nə cür naliçini belə də nağdı pul götürmək olar. Neynirsiniz, bəs Acalova veriləcək. Yəni belə bir prosesi danışandan sonra güya səhnə qruplar ya qurmayıblar. Qurban Məmmədov özünü prokuror kimi, məhkəmə kimi aparıb Pənah Hüseynovun üzünə dirənəndə ki, bunu deyir. Hırıldayır, ha, bir dəqiqə dayan qurban, bu iyi deyilsən. Ha, bu mən yazmışdım da, bu dezinformasiyadır. Hə, onda bilirsiniz necə oldu? Keçən il Pənah Hüseyin o informasiyanı bıraxdı, yəni o vaxtı, yəni o pulu necə götürüblər, necə veriblər, yəni küllü miqdarda bunlar Açalova pul veriblər o sənədin müqabilində. O da bir böyük bir dosiye verib Azərbaycanın ictimai siyasi həyatında olan bütün figurlar haqqında. Azərbaycanın taleyinə təsir edir. Güya ki, Rusiyanın xüsusi xidmət orqanlarının əldə elədiyi məlumatlarda Ruslar demişkən razvetdanlı, yəni kəşfiyyat məlumatları. Və həmin o məlumatları da Pənah Hüseyin böyük bir pul müqabilində güya almışdı. Keçən il bu dezinformasiyanı yaydı, amma bu il isə tamam fərqli bir şeydir ki, elə bir şey görüş olmayıb, elə bir sənəd almayıblar. Onu Pənah Hüseyin ona görə yazıb, yəni özü o informasiyanı yayırmış ki, Surət Hüseynovun yəni nüfuzunu, yəni süni sürətdə nüfuzu yəni Surət Hüseynova böhtən atsın da ləkələsin. Yəni böhtən, yəni adamlar özləri özlərini, yəni keçən danışdıqlarını bu il ifşa eləyirlər. İndi bu qış hücumu məsələsindən sonra nələr baş verdi? Mən üzr istəyirəm. Bunlar təkcə Surət Hüseynov mu ləkələdilər? Bunlar Azərbaycanı ağlar günə qoydular. Əlbəttə ki, onun azı nəticələri. Rəhmətlik nə deyirdi? Gözəl şairimiz. Məndən ötdü sənə dəydi. Vətən, vətən. Yəni məndən ötən, ondan ötən sənə dəydi. İndi bilirsiniz necədir? Bəlkə də o qış hücumu olmasaydı, o hücum biraz havalar yaxşılaşanda olsaydı. Surət Hüseynovun planı baş tutsaydı, indi Qarabağda nə erməni var idi, nə bir problemimiz var idi, nə də bir şey. Özü də bu başı batmışlar, onların adına yazılacaqdı da qələbə. Əlbəttə. Bunlar dözmürdülər ki, özü, bəs o Kəlbəcər görüşündə, o zadda, ən yaxın tariximiz, ANS-in apardığı tariximiz vermişdə, Əlövsət müəllim, Ağalarov, Azər Nəşrin baş redaktoru və o dövrdə Kəlbəcərdən deputat idi o. O deyir ki, mənim yanımda sən, Zada İskəndər Həmidova bizə dedin ki, Kəlbəcər dərdindən deyir sənin yanındayım. Sən də bizə dedin ki, gəlin bir saqqalaşıraq. Onu demək Pənah Hüseyin, mən xatırlayıram o görüşə baxmışam. Demək Əlövsət müəllim deyir ki, bizim yanımız İskəndər Həmidova dedi ki, gəl saqqalı, Pənah Hüseyin, Pənah Hüseyin İskəndər Həmidova dedi ki, gəl saqqalı devirək, hakimiyyəti özümüz ələ keçirdək. Həmin o sualla da bağlı Pənah Hüseyin ünvanladım, dedim, bəs bu nə məsələdir, güldə elədi. Yox, bilirsin, Laçın, o məsələ boş bir söhbətdir, mən hətta ona görə Əlövsət Ağalarovu məhkəməyə vermişdim. Həmin görüşdə üzr istəyirəm, Laçın bəy, üzr istəyirəm. Orada ona söz verdilər ki, cavab versin. Əlövsət müəllim sualına onun cavabı nə oldu? Tamam, başqa bir şey. İçən deyil, mən Müdafiə Şurasının üzvüydüm, keçdi ayrı məsələdən danışdı. Başqa şeydən danışdı. Əbülfəz Əliyev baxır onun üzünə, o da başqa bir məsələdən danışdı və o məsələni orada belə əzdi, bəli, keçdi. Bəli. Üçdü. Bəli. Nə yox deyə bildi, nə də açdı. Bəli. Demək, davam eləyək. Saday müəllim, demək bu qış hücumundan sonra, yəni qış hücumu uğursuzluqla nəticələndi və sonra bəyanat məsələsi. Bəyanatda hansı sənəd çıxdı üzə? O sənəd ictimai təşkilatda nə gəzirdi? Bu da adi bir sənəddir. O vaxt əhalimi, cəmaatımız birbaşa hərbi məsələləri bilmirdi deyə, qara kütlədə, belə deyə, üzr istəyirəm. Məsələn, mənim özüm professor adamam. Elm sayəsində, təhsil sayəsindəyəm. Hərbidən bilmirəm də, hərbi sayəndə məşğul olmamışam. Adam elə gəlir ki, bütün qoşunu geri çəkir. Qardaş, sən demə bu, qoy bir misal çəkir. Elə bil ki, bir peşəkar futbol komandası oynayır, baş məşqçisi baxır, görür ki, o forvardı, mərkəz hücumçusu ayağı düz işləmir də, topları yana vurur, yana inir. Onu çağırır, dəyişir, başqa bir hücumçu salır. Bax, ona oxşar bir prosesdir. Müdafiə, bütün briqadalar yerində, qoşun yerində, mövqələr saxlanılır, hücuma gedən qüvvə
sahəsində, təxribat sahəsindəki arxadan vururlar, yanından köməyə gəlmirlər. Çoxlu itki verib, içində dezertiri də olub, insan deyil bu, hamur ürəkli deyil ki. Biri gedir və yanındakı öləni görəndə o birisi də qorxur, ya nə bilim ki, vəziyyəti bulanır, qayıdır çıxıb gedir də, sallanıb çıxıb gedir. Onları komplektavat eləmək üçün bu daxili əmirdir. Bu adamın şifahi işləməyib. Surət müəllimin savadı, intelekti, səviyyəsi, o boyda müəssisə işlətmiş adam, sərkərdə bir oğul, hər şeyi əmrlə eləyib. Gizli bir əmirdir. Daxildə verir ki, qayıtsın dislokasiya yerinə, komplektavat olsun, düzəlsin, gücünü bərp eləsin, yenidən hücuma buraxacaq. Və yaxud onun əvəzinə ayrısı gedəcək hücuma. Tez bunu Pənah Hüseyin əldə eləyir, ötürür şeyə, çağırtdırırlar Fərəc Quliyevi. Deməli, bunu ondan əvvəl Tofiq Seyidov oxumayıb da, o deməkdir. Yəni, 8 fevral günü Tofiq Seyidov AXC İcraiyyə Komitəsində kənarlaşdırıldı. Həmin gündə deməli, Tofiq Seyidov oxumayıb. Tofiq Seyidov savadlı bir adamdır. Təxribata getməyib, oxumayıb. Bunlar bir desant çağırıblar Naxçıvandan. Necə ki, bütün işlərimizdə seçki nəticələri qarışıqlığına, dördüyün Gəncə hadisələrinə, sonrakı hadisələrə ki, həmişə Naxçıvandan elə bir dəstə göndərirlər. Adını da qoyurlar ki, bunlar dövlətçiliyə sadiq cavanlardır. Deməli, rəsmi dövlət strukturunda döyürlər də. Bunlar elə bir bandalardır. Gətirirlər yerli Azərbaycan əhalisinin üstünə. Xeyir ola. Naxçıvan da bizimdir. Qohumlarımız var, dostlarımız var, canciyərlərimiz var. Niyə Naxçıvanla yerli cəmaatı? Bax, belə məqamlarda Rəsul Quliyev bunu eləyib. Ondan sonra Elçi bəyin ətrafı bunu Pənah Hüseynov gil eləyib. Hamısı eləyir. Bir balaca ara qarışan kimi Naxçıvandan bir dəstə gəlsin, bunları qırsın, batırsın. Nə deməkdir bu? Nə deməkdir bu? Bu Naxçıvan da bizimdir də. Bu Naxçıvan da Azərbaycanın bir hissəsidir. Bu Naxçıvanla yerli əhalini bax belə-belə şeylərlə üzdə qoymaq. Qurban Məmmədov birini çıxardıb deyir ki, bu səhra komandiridir. O da deyir ki, yox ey, mən Daxili İşlər Nazirinin Naxçıvanda mavini idim. O vaxtda 27 yaşım vardı. Nəyə gəlmişdiniz? 100 nəfərlə gəlmişdik gəncəliləri öldürməyə. Yevlaxta zadda pozisiya tutmuşduq. Mən komendant idim. Hər yerdən də xəbər verir. Sonra da deyir, mənə bəy dedi ki, yox, cəmaat bizi istəmir. Özü deyir orada. Bəli. Elçi bəylə telefondan danışdım. Mənə dedi, yox, miting zadda alınmadı. Cəmaat bizi istəmir. Qayıt dəstəni də yıx çıx get. Deməli, Əbülfəz Əliyevin də xəbəri olub. Naxçıvandan gələn qüvvədə. İndi qaydan... Hər dəfə Naxçıvandan bu yazıqları niyə gətirirlər? Niyə cəmaatın içinə belə bir toxum səpirlər? Nə deməkdir bu? Qaydaq bayaq ki, o bəyanat məsələsinə, ki, o bəyanat oxundu. Bəyanatı Fərəc Quliyev oxudu. Bəli. Bəyanatı Fərəc Quliyev oxuyandan sonra artıq nələr baş verdi? Bilmirəm, onda mən orada deyildim. Mən bəyanatdan çox sonra yanlarında olmuşam. Kəlbəcər gedəndən sonra o ki, Provdar cəmiyyəti Kəlbəcərin həm davasını döydük, güya getməsin, dövlət qurumlarını teleqramlarla bir nəticə vermədi, Kəlbəcərə yardımlar getdik, gəldik, olmadı. Qərargahı qurduq, mənim rəhbərliyimlə dövlət strukturları iflic idi, güya Gəncənin icra başçısı prezidentin verdiyi dövlət komissiyası sədri idi, yanında da durub göstərişlərə əməl edirdi. Bütün o vaxt Qaşqın Komza, bütün rayonların rəhbər işçiləri, icra hakimləri, prokurorlar, polis rəisləri hamısı orada Kəlbəcərin şeyi ilə məşğul idik. Təşkilatçı da Brovdar cəmiyyəti, elə bir sədrləri də mən, əsas bir burada mən xarici jurnalistlərə o işğal faktunu isti-isti göstərə-göstərə, xəritələr çəkə-çəkə ki, Ermənistandan üç tərəfdən, iki tərəfdən Dağlıq Qarabağ hücumlar olub, falan olub, bu şeyləri qoyduq qaydasına. Yəni, bu işlərlə məşğul olan dövrdən sonra İcra hakimiyyətini də orada yerləşdirən, onların kabinetlərini təşkil edən, strukturuna kömək edən ki, İlham Əzən maşınlara qədər götürüb getmişdi şeyə, Mingəçevirə. İstəyirdilər yerli cəmaat əsəbi getsinlər, əlindən alsınlar, qoymadıq. Biz Kəlbəcərin o Brovdaq cəmiyyəti dedik ki, o da bizimdir, filandı, işimiz yoxdur. O vaxt İskəndər Həmidov iki dənə nazirliyin maşınını vermişdi icra başçısına və onun birinci mavininə. Filan beşməkan, beləcə biz o strukturla məşğuluduq. Bir gün məni icra başçısı və onun mavini dedilər ki, bəs elə hər gün orada olurdum, onların için təşkil edirdim, cəmaata yardımlar edirdik.
Kəlbəcəri geri almaq üçün silahlı qüvvələri mütəşəkkil yığırdıq. Eldar Həsənov gəlib mavin kimi oturmuşdu. Kəlbəcərin də polisi, xanlar polis idarəsi onlara yer vermişdi. Yenə də Həsənov oradadılar. Orada biz də buradan hər gün miting kimi o qərargahın qabağında, o kənd təsərrüfat institutunun o kompleksi hazırlanmışdı. Açılışa da Kəlbəcər ora yerləşdi. Da belə bu qərargahı ora salmışdıq. O proseslərlə məşğul olanda məni dəvət elədilər. Aqsaqqal, bir iclas var, gedirik ora, zabitlər evinə. Orada gəldim, bu məsələni keçən dəfə də sizlə danışmışıq. Surət Hüseynovu orada tanıdım. Aqsaqqallar Birliyi orada təsis oldu. Həmin iclasda çıxış eləyərkən yenə hardansa çıxmışdı. Rəhim Qaziyev də ora peydah oldu. İclas başlayandan sonra soxdu özünü ora, hardansa gəldi. Bu adam hər yerdə olub. Tribunadan da neçə dəfə onun sözünü kəsmişəm ki, bura hökumətə meydan oxumaq yeri deyil, iqtidara etirazını gedib özün bildirərsən, burada bir təsis yığıncağıdır, filan ifadələrini yığışdır. Stenoqrammalar da var, səsimizə qədər yəqin o vaxtın o KQB-si yazıb götürüb. Yəqin yox, elədir. Yəni belə oldu, orada idarə heyəti seçildi, onun da adamları onun adını verdilər, o da soxuldu idarə heyətinə. Elə yəni mən apreldən sonra oldum Surət Hüseynovgilindən təmasda. Bu Aqsaqqallar Şurası yaradılandan sonra. Aqsaqqallar Şurası, bəli. Aqsaqqallar Şurasının da tələblərindən biri parlament çağırılsın, düzdür, bugün də o fikirdəyəm. Hə, demək, 360 deputatımız... Üzr istəyirəm, Aqsaqqallar Şurasının rəhbəri Surət Hüseynov seçildi. Birinci mavin də mən. Birinci mavin də siz. Həmin iclasda... Və 9 nəfər minəm idarə heyəti üzvü. Hə, və orada məsələ qaldırıldı ki, sesiya çağırılsın. Yəni, sesiya bir tələb, bəli. Hər biriyə Müdafiə Nazirliyi strukturunda tanınsın. Bəli. Çünki ikinci dəfə bir hərbi birlik yaranmışdı. Yenidən hərbi birlik yaradıldı. Bəli. Onu, bəli. Hansı ki, Pənah Hüseyin danışanda deyir ki, Milli Təhlükəsizlik Nazirliyində məlumat var idi bizdə. İnformasiya var idi ki, Surət Hüseynov çevrişə hazırlaşır, Gəncədə qiyam hazırlanır. Amma mən bu sosial mediyadan dəfələrlə şahid olmuşam ki, o dövrdə Milli Təhlükəsizlik Nazirliyinin o informasiya strukturlarında o bölgə üzrə nəzarətçilər, elə bil ki, xəbər verəsi məmur da, yəni ofisiyel, o qurum. Quruma rəhbəri eləyən şəxslər deyiblər ki, Milli Təhlükəsizlik Nazirliyində o vaxt elə məlumat olmayıb. Doğrudan da biz Bakıda olanda şəxsən mənim müraciətimə o vaxtki Milli Təhlükəsizlik Naziri dedim ki, rəsmən də indi baş nazir adından şey deyirəm. O məlumatlar o vaxt nə cür olub, hansı şəkildə olub? Dedi, nə məlumatdan danışırsan? Deyirəm ki, güya o 4 iyun ərəfəsində orada qiyam hazırlanır. Nəriman Ümranov dedi ki, heç bir məlumat yoxdur. Hə, yəni demək siz Surət Hüseynov artıq baş nazir təyin olunandan sonra siz onu... Mən araşdırırdım. Çünki mən həmişə bu işləri sizi kimin çıxmasam da... Hə, yəni siz artıq 93-cü ildə Surət Hüseynov artıq qiyamdan falan, qiyam baş tutub, nə bilim, o bütün o Əbülfəz Elçibəy Kələçiyə qaçandan sonra Surət Hüseynov ki, baş nazir oldu. Siz də onda baş nazirin böyük müşahidiniz. Mən çıxış eləməmişdim. Hə. Deməli, bu olub iyul ayının 5-i ilə 16-sı arası. Və siz onda baş nazirin böyük müşaviri olaraq, hə, siz artıq onda Milli Təhlükəsizlik Nazirliyindən maraqlanırdınız ki, doğrudanmı həmin ərəfədə Gəncədən elə məlumatlar olub ki, hə, dedim, var idi mi elə bir məlumat? Olmuyor. Yəni demək, bunlar hamısı dezinformasiyalar olub. Yox, olmuyor. Bunu efirlərdə də deyilib bu. Bu neçə dəfə deyilib. Bəli. Deməli, bir şey çıxır. Ya bunu Sülhəddin Əkbər, Pənah Hüseynin mi, kimin mi? Zadıyla nazirlikdən kənar bəlkə bir qurumu, bir qrupu varmış. İndi baxırıq o türk filmlərinə. Deyir ki, zadın içində bir klik. İstihbaratın içində bir klik, yəni qrup. Ola bilər də bəlkə dövlətin içində dövlətə qarşı işlər çevirən qruplar var. Bəlkə genə var, nə bilim. Aydındır. Demək, Saday müəllim, başqa sizin bu səs yazısı ilə bağlı reaksiyalara, ümumiyyətlə kimlərə nə mesajlarınız var? Nə sözləriniz var? Pənah Hüseyin həddini aşaraq təhqiramiz ifadələr işlədi. Bəri başdan deyirəm, o ifadələr, o qı nöqtələr Pənah Hüseyin, sənin ləqəbindir. Sənin özümün bütün günü hırıldıya hırıldıya yeyib içdiyim dostların sənə filan Pənah deyirlər. Və
Bir evvelce onu şeyle, ondan sonra senin özünün o Kaşıkaralı kəndində bir nüfuzun yoxdur. Çəkilirsən evində, 5-6 qonaq da seyrək gəlir, güya tədbir keçirirsən, o gündə hansısa ayda elan edirdin, güya partiyanın nə bilim, nə qərarına gəlmişsiniz, nə inəmişsiniz. Sənin partiyan özün, bir də rəhmətə gedən qaynanandan başqa heç kim olmayıb. Olubsa təkcə sən, biz də xahiş eləyərik, təkcə özünün partiyanın, amma dövlət strukturları, yançılar, o tırnaqarası dostların şey vermədən, elə o Sabirabadda bir dənə miting elə görə eləyə bilirsən mi? Ayıbdır belə şeylər. Sən mənim yanımdan getdin Kəlbəcərə. Nivanın arxasında, Azərtifağın sədri Eyvazın Nivasının arxasında, o şafqa da başında belə qısılıb oturmuşdun ki, səni görən olmasın. Baş nazir idin də, gəlib qərargahda görüşeydin. Kəlbəcərə axı vertolyotla, helikopterlə getmişdi. Yox, deyirdi maşınla gedəcəm. Dedim, ay kişi, sən Kəlbəcəri yəqin bilmirsən, o yollar bağlanıb. Üzü o tərəfə getmək olmur. Heç mən qohumlarımın əşyalarını ya xəstələrinə maşın göndərdim, getmə. Bir tərəfli işləyir, o yol oradan bəri gəlir. Get şeylə, vertolyotla, qaydanda yolla gələrsən, qaydanda gələ biləcəksən. Onda heç olmasa Kəlbəcərin bir hissəsini, hələ o Kəlbəcər demək deyil, bir tərtər boyunu bu tərəfdə bir murov ətəklərini gör. Gör sizin fərasətsizliyinizdən haralar getdi. Cənab profesör, narahat olmayın, gedirəm. Getməyəcək əhalimi çıxıb, lazım gələcək özüm də döyüşəcəm. Niyə döyüşmədim? Görüntü yuxarıda sizi görürəm, özümü yox. Yox, siz görüntü normaldır, mən görürəm. Hə, bəs niyə getmədi? Yaxşı, kəfən əvəzi hərbi forma geyinmişdin. Döyüşəydin, Kəlbəcərlər də, o qoşun da, qoşun dediyin iş lazım gəlməzdi. Kəlbəcərlərə silah versəydin, o tökülüb gələn silah, o texnikada vardı. Heç o dağlarda texnikanız da lazım döyüldü. Kəlbəcərlərlə o erməninin qabağını alardınız. Sən gələn Kəlbəcərin axırıncı adamları çıxandan bir həftə sonra erməni gəlib Kəlbəcərə. Sən getdin deməli Kəlbəcəri təhvil verməyə. Demək, sonra da gələn kimi gəlib yalvarıb Sürət Hüseynova, yanında da Dadaş Rızayev, ki bəs 709-u nömrəsini onda veriblər. Bərp eləyirik, yəni 123-ü, sən Allah kömək elə, Sürət Hüseynovun da adamları o əmirdən bir neçə saat sonra qayıtlar Ömər Yüksəkliyini aldılar. Halsı ki, Ömər Yüksəkliyi indi də itirilib, sonralar da itirdilər onu. Sürət Hüseynovun o qoşunlarını məhv eləyəndən sonra, özünü sərkərdəlikdən güya uzaqlaşdırandan sonra güya yox elə. Yəni bu sərkərdəlik bir insanın canındadır və mən deyirəm, onsuz da biz Qarabağı itirməmişik Sürət Hüseynovun ifadəsi ilə desək. Bu məsələ nə qədər uzansa da, Azərbaycan xalqı Qarabağın itirilməsi ilə barışa bilməz. Biz mütləq Qarabağa qayıdacağıq. Mütləq. İnşallah. Saday müəllim. Bu inamı heç bir Azərbaycanlı, Azərbaycanın sağlam qüvvələri heç təbii vaxt beyinlərindən, ürəklərindən çıxartmasınlar. Təbii. Biz Qarabağa qayıdacağıq. Təbii. Saday müəllim, sözün qüvvəti demək, mən o Kəlbəcərlə bağlı bütün demək olar ki, Azərbaycan tərəfindən yayımlanan videolardan əlavə mən ermənilərin yayımladığı videolara baxmışam. Yəni, qısaca bir onu deyə bilərəm ki, Kəlbəcər xəyanət nəticəsində təhvil verildi. Yəni, ermənilərin Kəlbəcərə və eyni zamanda Laçına girməklərinə baxıram. Yəni, adam qəhər boğur adam o kadrlara baxanda. Özümüzü təhqir olunmuş hesab edirəm mən, hiss edirəm. Özümü şəxsən, mən öz adıma danışıram. Mən özümü bir Azərbaycanlı olaraq təhqir olunmuş kimi hesab edirəm ki, yəni bizim o cür Kəlbəcər və eyni zamanda Şuşa alınmaz bir qala idi. Bəli. Yəni bu qalanı, Şuşanı hətta 50 nəfər rahatsa illər boyu saxlaya bilərdi. Amma həmin ərəfədə qoşunu çəkdilər, gətirdilər Bakıya. Güya ki, bu bəylər inqilab eləyirlər. Həmin o rayonlar təhvil verildi. Şuşa getdi, Laçın getdi. Ondan sonra Kəlbəcər də bu xəyanət, bu çəkişmələrin nəticəsində ermənilərə təhvil verildi. O qədər bizim tələfatımız oldu, o qədər insan itkisi verdi, o qədər şəhidlər verdi. Döyüşlərin, yəni əməliyyatların pozulması, içimizdən olan o xainlərin müəyyən o pozuculuq fəaliyyəti ilə məşğul olması nəticəsində. Yəni ki, mövzu çox geniş mövzudur və bəli, Laçın bəy, Şuşadan danışırsınız. Şuşa, Kəlbəcər, bütün Qarabağ, Göyçə, Zəngəzur, bütün o ərazilərimiz o tərəf
Bela Lapo Türkiye serhadına kadar karış karış gezmişim. Her kendini, her yolunu bilirim. Orta mektebin yukarı sınıfından, 9. sınıftan sonra bütün faaliyetim boyu oraları, Dere Ləzini, her yanını gezmişim. Şuşa, bizim kendimiz Goranboy'da Şəfibəyli kəndidir. Bəli. Benim atam Şəfibəyli'den, anam Kəlbəcər'den, Murovun o yüzü Murovun başından 20 kilometrelik Bəli. kentten. Şuşada İsa Bulağı var. İsa Bulağı hakkında müxtəlif belə əsassız rəvayətlər var. Güya bir piçinci ot biçəndə tapıb, belə deyil. İsa Bulağı, İsa Xan, benim kendim Şəfi Bəyin adınadır. Şəfi Bəy İsa Xan oğlu. Atam Şəfi Bəyin nəvəsi Ballı Xanımın, yəni oğlu Hasan Ali Bəyin qızı Ballı Xanımın oğludur. Bəli. Atam nəticəsi mən kötücəsiyəm Şəfi Bəyin. Şəfi Bəyin atası həmin o İsa Bulağı eləyən, abadlaşdıran İsa Xandır. Bunlar xan ailəsidirlər. Elə bil ki, indi şahzadələr yoxdur. Nə bilim, deyək ki, Səudiyyə Ərəbistanında, əmioğullar falanlar. O ailədəndirlər, xan nəslidirlər. 17 yaş olanda Şəfi bəyin anasının üstünə atası siyasət xətrinə kiminsə qızını alası olur. Onlar köçürlər. O vaxta qədər o Borsunlu kəndi Çinarlar ki var. Ora qədər Qarabağ olub. Bizim kəndimiz Qızılhacılığı, Xankəlbəcər. Əslində Qarabağlılar, görən bu oyun içində bizə Qarabağlılar deyirlər. Qarabağ xanlığının olub, İncə çayından o tərəfə olubdu. İncə borsumuzu deyirlər. Bəli. Gəncəbasar, Gəncə xanlığının. Yəni mən nə demək istəyirəm? Bu mənim canımdır, yuxularımdadır. Mən indi elə ünsürləri görürəm ki, o Qarabağ komitəsində. Bilirsiniz mi? Mənim qan yaddaşım da mənə deyir. Bu Qarabağın hər tərəfinə, harasına baxanda mən bir Azərbaycanlıyam, Azərbaycan vətəndaşıyam. Üstəgəl oralar mənim nətər deyim, özümdən asılı olmayaraq yuxularımı ərşə çəkən, mənim qanımı oynadan, məni elə bir söz sahibi eləyən yerlərdir. Bəli. Bunu bu deyir ki, siyasət deyil murdar şeydir. Qardaş, siyasət çox necə deyim, lazımlı şeydir. Siyasət bəlkə müqəddəs şeydir. Çünki siyasət cəmiyyətin aktiv qüvvələrinin onun iddiasında olur ki, mən bu cəmiyyəti idarə eləyəcəm, mən bu dövləti idarə eləyəcəm. Onların fəaliyyət meydanıdır. Ora necə murdar ola bilər? Bunlar bu murdarlar özləri siyasət murdar şeydir deyib Azərbaycanda belə bir şey yaradıblar. Mənim özümə də bu yaşımda deyirlər ki, qadan alın, bacı qardaş deyin. Sən siyasətlə işin yoxdur, siyasət murdar şeydir. Bu Azərbaycanın bir bəlası da oradan gəlir. Siyasət niyə murdar olmalıdır? Siyasətdə heyif ki, sözü ötəsi, canı yanan, bu millətin içindən olan, dövlətini sevən, xalqını sevən, ölkəsini sevən, yurdunu sevən insanlar, qabiliyyətli insanlar, söz sahibi insanlar, əsli-nəsli olan insanlar. Bunlar geri çəkiliblər, abırlarına bükülüblər, meydanı veriblər, deyir aslanlar yatır, Çakkalların bayramıdır. Saday müəllim, Kardeş bu demək. derecede olmaz. Hiç olmasa bu boyda işler geldi başımıza. Biz hiç kime karşı hakimiyet davası demirik. Arkadaş biz Qarabağımızın davasını istəyirik. İndi de orada burada biri var bir axmaq rusça mənə bir şey gönderdi uşaqlar. Nəvəm deyir ki baba bu nə deməkdir? Deyirəm ki nədir? Bunu deyir yazan Azərbaycanlıdır. Deyirəm nə olub oğlu? Deyir burada yazır ki tutaq ki qan töküldü, güc sərf olundu, bizim qoşunumuz güclüdür, getdik Qarabağı aldıq. Nə olsun sonra onlar istəməyəcəklər. Sonra istəməyəcəklər Qarabağı qüvvələr. Onu Onu da razı elimizden alarlar. Üzür istəyirəm, yadıma bir şey düşdü. Biz tələbə olanda o Kubinka'da kirada kalırdık. Həyətdə bir ağbirçək arvat həmişə o yaşına bakmayarak yaşmanırdı. Bir gəlinə məsləhət verəndə bizim pəncərənin qabağı idi, isti, açmışıq aynəbəndi. İmtahanlar dövrüdür, yaz, yay imtahan sessiyasının. Gördüm deyir ki, bu Sülənti gəzməyindən əl çək. Gözəl göçək gəlinsə, Bəli. bəsdir, onun kabinkasında ora getdin, bura getdin, filan elədin. Biraz özünü yığışdır, güzel məlli işe gir. Yaxşı tikiş bacarırsan, get Valadarskiya, buna məsləhət verir. Qayıdır nə deyirsə yaxşıdır. Deyir ki, valla deyir, bibi düz deyirsən, deyir. Ama mən bilirsən mi, mən günahım yok deyir. İsteyirlər, çağırırlar, mən de gitmeye bilmirəm.
İndi o siyasətə soxulan istəyir ki, güya siyasətçidir də, o statusu yazan deyir ki, sabah Qarabağı istəyib geri almayacaqlar, ona görə neyinirik ki, Qarabağı biz indi qoşundan alıb. Yəni dediyindən bu çıxır. Elə insanlar axı niyə Azərbaycanın o sağlam qüvvələri imkan verir ki, bunlar ortalıqda özünə siyasətçiyəm deyib, belə ab-hava yaradırlar. İnsanların beyninə belə atmaq təslimçilik... Saday müəllim, doğru buyurursunuz. Üzr istəyirəm, bir dəqiqə Saday müəllim, siz doğru buyurursunuz. Yəni, onu Razi Nurullayev yazmışdı, mən də oxumuşam o statusu, mənə də göndərmişdilər. Yəni, əslində bizim potensialı olan insanlarımızın biraz bicanəliyi, biraz qorxaqlığı, biraz abırına sığınmasıdır. Mən elə hesab edirəm ki, Azərbaycan ictimaiyyəti, yəni ölkənin ictimai siyasi həyatında aktiv iştirak eləməlidir və bizim xalqın böyük potensialı var, bizim çox intellekti, yəni yeni yetişən gənc nəsil siyasətçilərimiz var. Allahın köməkliyi ilə biz yəni hamılıqla siyasi baxışlarla asılı olmayaraq əl-ələ verib bu dalandan ölkəmizi, millətimizi, dövlətimizi çıxardacağıq inşallah. Biz artıq bir saata yaxındır ki, söhbət edirik. Yəni belə hesab edirəm ki, tamaşaçıları biz çox yormayaq. Və son olaraq hansı sözünüz var? Xahiş edirəm onu deyin, Mən ondan buradan sonra müraciət sağollaşaq. edirəm Surət Hüseynova. Müraciət edirəm ilk növbədə Surət Hüseynovun hərbi sahədə tərəfdaşı olmuş, əməkdaşı olmuş, onun sərkərdəri komandası altında əziyyətlər çəkmiş, müvəffəqiyyətlər qazanmış. Əsas da bu hadisələrin içində olmuş. Həm şahid, həm də iştirakçı olanlara bu xəyanətlərin açılma vaxtıdır. Çünki bunlar artıq həddlərini bilmədilər. Hər şey yoğulub, deyir mərdi qova qova namərd, Surət Hüseynovu namərd eləyə bilmədilər. Amma Rəhim Qazıyev qova qova Əlikram Hümbətovu namərd durumuna saldı və o boyda bölgəyə bir toxum qaldı. Yerindən qalxan, özünü bilməyən başlayır Talış Respublikasından falandan danışır. Bunun da hamısı Rəhim Qazıyevin üstündədir və mən şahidəm. Biz getmişdik Aypara Əliyevlə həmin dövrdə Surət Hüseynov başnazir olandan biraz sonra Heydər Əliyevlə Surət Hüseynovun danışığından sonra onu Milli Məclisdə Aypara Əliyev deyir Heydər Əliyev. Mən də orada olmuşam. Getmişdik Əlikram Hümbətovla biz o bayrağı vardı deyə biniyə girmədi. O da düşdü gəldi. Aypara Əliyevlə bunlar Sosial Demokrat Partiyasını yaradanlardandılar. Hı hı. Görüşdülər, öpüşdülər, mənlə də əl tutdu, gedək, getdik, orada Xambulan çaydı nədir, orada bir qonaq evi vardı, o dərya çanı, gözəl də yerdi. Oturduq orada, çörək yedik, xeyli söhbət elədik, adicə bir şeyə razı oldu. Gəlir Bakıya Müdafiə Nazirliyində köhnə vəzifəsinə, təlim, təchizat belə işlərlə məşğul olur, bu işlərdən də əl çəkir tərəfdarları ilə bərabər. Durub yola düşürdük, dedik gedək bizdən, dedi ki, mən əynimi başımı da dəyişim, uşaqlarıma da dəyim, uşağın da hansını həm də həkimə. Sabahları gəlirəm, saat 11-12-yə qədər oradayam. Gəlim, gedək, bəs dedik ki, Surət Hüseyin onunla bərabər gedəsən Heydər Əliyevin yanına, dedi baş üstə. Durub xudafisləşirdik, Rəhim Qazıyev peydah oldu. Hardan örgənib, neyniyib özünü çatdırdı ora. Çatdıranda Aypara Əliyev işarə elədi ki, Saday müəllim, oturaq bir çay da içək. Hara tələsirik, şeydir də, gecə onsuda sakitçilik. Oturduq, indi Aypara Əliyev dünyasını dəyişir, onu qətdə getirdilər. Amma o sürücü Gəncədən idi, 0202 AGA, Nazirlər Kabinetinin qaz 31-i ilə getmişik. Orada da xeyl adamlar vardı. Oturan kimi belə baxdı, Əlikram bu nədir belə, nə qonaqlardır, nə başlamısan yenə? Əlikram dedi ki, otur çörək. Yox, gəl görün bura. Əlikram Hümbətov durmaq istəmir, girdi qoluna, qaldırdı stuldan, çəkdi o bir otağa. Bir saat orada nə danışdılar, nə danışmadılar. Əlikram pörtmüş vəziyyətdə çıxdı. Qayıtdı ki, Səday müəllim, Aypara müəllim, yolumuzdan qalmayın, ya istəyirsiniz qalın, sabah bir gedir. Hara gedirsən? Yenə bir atmacaqdır orada. Ölməyib, Allah eləsin, ölməsin. O onun üzü, bu da mənim üzü. Biz gəldik, sonra öyrəndik ki, bu səhərə kimi qalıb. Sonrası da məsələ uzandı, Surət Hüseynov bura səfər eləyəsi oldu. Yenə Əlikram əvvəlki bizlə danışdığı səviyyəyə gətirdi. Əlikram gəldi,
Heydər Əliyevin otağında Sürət Hüseynovla bərabər söhbətə başlayan kimi onu ora kim buraxıb? Nə tər olub? Özünü soxub otağa. Kim? Rəhim Orada bir, Qazıyev. Rəhim Qazıyev orada bir dava qatıb. Bunların hamısı Milli Məclisdə Heydər Əliyev başdı dedi. Yəni məsələnin də mətbəxinin o kuxniyasının şahidlərindən Bəli. Də biri mənəm. Bəli. Aləmi qatdı qarışdırdı ona görə deyirəm. Mən təəssübün saxlamıram niyə Ermənistana səfər eləyir, niyə Əlikiram Hümbətovun sonrası hel oldu. Mən, amma içimdə bir yanğı var. Əlikiram Hümbətov namərd durumuna düşməzdi. Allah mərdi mazara Rəhim Qazıyevə qəni qəni lənət eləsin. Bax onu da bir böyük bir bölgəni elə bil ki bir toxumunu səpən həmin bax o nə tər deyim. Buna, bunlar bax mənim nəzərimdə nə bu xalqdandılar, nə bu millətdəndilər, nə də belə bunlar qəribə bir şeydilər. Bunlar hardan əmələ gəliblər, insan nə qədər xəyanətkar olar, bir vəzifə, bir prezident vəzifəsi, nə qədər şeydir ki, vətənindən dəyərlidir o. Bunların vətən filan anlayışı yoxdur, bunların ya başı çatmır, ya da ki, nəyə görəsə boğazdılar, borçludular, agentdilər, nədilər, ona buna agent deyirlər, agentlik varsa bunlardır. Bu dəstə bu adını çəkdiyimiz adamlar belə böyük, necə deyim, fəlakətin səbəbkarlarıdır. Deyəcəyim bu qədər bir də xalqımıza, dediyim kimi, heç kimin ürəyindən ay Qarabağ sülhməramlı gələr, erməni orada belə at oynadar, biz filan eləyərik, imtihası ayıq sayıq olaq, sağlam qüvvələr. Qarabağ üçün hər kəslə bir olmaq lazımdır. İqtidar bunu uğurladı, ona apardı, filan kəs varlandı. Bunlar problem deyil. O var onun əlindən nə baxsa almaq da olar, geri qaytarmaq da olar. Məsələ o deyil. Məsələ vətəndir. Öncə vətən, əvvəlcə vətən. Bu amal uğrunda mən heç kimin tərəfdarı deyiləm. Deputat seçkimdə də bir rolikim yayılırdı. Ona müxalifətdədir, nə iqtidarda. İlanın ağına da lənət, qarasına da. Bu qədər. Salay müəllim, çox sağ olun. Çox minnətdaram sizə. Dəyərli izləyicilər, sizin də hamınıza vaxt ayırıb bizim bu müsahibəni izlədiyinizə görə təşəkkürümü bildirirəm. Hamıdan xahiş edirəm ki, like düymələrini vurub sosial şəbəkələrdə Facebook, Adnoklassniki, Twitter və digər sosial platformalarda paylaşmağı və eyni zamanda Marka Film Production kanalına abunə olmağı unutmayın. Sağ olun, növbəti görüşlərimizə qədər. Sağ olun, sağ olun. Çox sağ olun.